Qusar rayon sakini qətlə yetirilib. Rayon sakini 1981-ci il təvəllüdlü Ramiq Əhmədovun meyiti tapılıb. Meyitin üzərinə baxış keçirilən zaman onun odlu silahdan açılan atəş nəticəsində öldüyü məlum olub. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Cinayət törədən şəxsin və ya şəxslərin axtarışları davam etdirilir. Qətlə yetirilən şəxs Fövqəladə Hallar Nazirliyinin sabiq əməkdaşıdır. Ramiq Radiq oğlu Əhmədov əvvəllər Fövqəladə Hallar Nazirliyində çalışıb və öz arzusu əsasında vəzifəsindən azad olunub. Qeyd edək ki, Ramiq Əhmədov 2 gün əvvəl evdən çıxaraq geri qayıtmayıb. Faktla bağlı araşdırma aparılır.